Ağsu rayonun Cəlayır kəndinin bir qrup sakini Daxili İşlər Naziri Vilayət Eyvazova rayonda olan polis özbaşınalığından şikayet edib. Sakinler bildirir ki, koronavirus pandemiyası dövründə rayonda vəziyyət daha da pisləşib. Cəlayır kənd sakini Mikayıl Zeynalov deyir ki, rayonda fəaliyyət göstərən bir neçə polis əməkdaşı onlara sözün həqiqi mənasında zülüm verir. Bizim axırıncı bu pandemiya dövrü başlayandan, ondan əvvəl də Ağsu rayon polis şöbəsində möhkəm haqsızlıqlar olub insanlara qarşı, vətəndaşlara qarşı. İndi bu pandemiya dövründə bu vəhşi dəhşətli bir hal alıb. Yenə bizdə bələdiyyə seçkilərindən sonra yeni bir bələdiyyə təyin olundu kətdə. Bunun qardaşı müstəntiqdir Ağsu rayonunda Rəhim Əhmədov. Ondan sonra onun dayısı oğlu banditizm terrorizm idarəsində kiçik əməliyyatçı nədir? Onların dəstəyi ilə bu bələdiyyə bu kənddə o girəndən, o vəzifəyə girəndən, bələdiyyə vəzifəsində girəndən. Demək, bu bizim kənddən polisə düşmə halları 10 dəfəndən artıq artıb. İnsanlar haqlı, haqsız 100-200 zəng olunur və yaxud da ki, qardaşına zəng eləyir, həmin Rəhim Əhmədova zəng eləyir və polisə cəlb olunur. Orada iş məhkəməyə zəng getmir heç vaxt. Polisə bunlardan pul alınır və buraxılır. Şəxsən ayın 30-u iyul ayında kənd aksaqqalı Malik Qəmbərova qarşı həmin Ülvi Əhmədovun, Rəhim Əhmədovun dayları və Ədil Əhmədovun atası Salaməddin Əhmədov hücum çəkib, kənd aksaqqalın, il aksaqqalın təqdir edib, yumruq verib və ondan sonra da bunların işləri polisə düşəndə polisdə bunlar həmin Rəhim Əhmədovun köməkliyi nəticəsində və o Kövşeynov Vüsal adlı müstəntiq var işi bağlayıb. Yəni ki, savadsız bir qərar yazıb. O qərarda heç o ekspertizanın rəyi nəzərə alınmayıb. Ekspertin nəzərinə uyğun qərar yazılmayıb. Yəni ki, orada şahidlər qorxuzulub və qohumları tərəfindən verilib orada izahat. Deyilib ki, qeyd olunub ki, Malik Qəmbərovla gəldi Salaməddin Əhmədov. Görüşdü, çıxdı, getdi. Heç bir dava zad yoxdur. Aqsaqqal yalan danışır yəni. Tələbimiz olub ki, bütün bunlara son qoyulsun. İş aparılsın. Gəlsin Daxili İşlər Nazirliyindən, daxili yoxlamadan insan gəlsin. Gəlsin burada bir-bir bu zonada olan insanları maraqlansın. Görsünlər ki, nə qədənə insan haqlı, haqsız cərmələnib, 101 matı verbəri gericid. Heç bir onlara kiptansiya mı, ya ki bir nəsə qərar mı, heç kimə heç nə verilmir. Öz başına pul yığılır Ağsu rayonunda. Şəxsən bir dəfəndə mən o qərarın dalıcan gedəndə, qonşu Kəndobor kəndindən də, orada Mehman adında bir oğlan da var idi. O da dedi ki, 101 matı verdim, mənə verin də nəsə bir kağız qərarı verin. Dedilər, gəlib aparar. Bir də ki, qardaş, mən sizin kanalınızdan, kanal rəhbərliyindən xahiş edirəm ki, bu işləri işıqlandırsınlar və şəxsən vilayət Eyvazova cənablarına müraciət edirəm və onda xahiş edirəm ki, bu xalqa arxa dursun, özü mümkünsə, mümkün eləyib Ağsu rayonuna bir səfər etsin, gəlib bu camatı dinləsin, görsün ki, bu camat nə deyir, başına gələn hadisələri danışsın camat hörmətli nazirə. Yəni ki, bunlara son qoyulsun da, belə olmaz axı, bu insanlığa yaraşan bir hərəkət eləmirlər. Valla, mən bir vətəndaş kimi, bir müəllim kimi, valla, baxıram, ürəyim ağrıyır, and olsun Allaha. Belə yaramaz axı. İkincisi də ki, mən o ləyaqətsiz, şərəfsiz polislərə demək istəyirəm ki, valla, and olsun Allaha, dünyada o halal ki var, onun qədri, qiyməti yoxdur. Milyon dollar, 10 milyon dollar, milyardlar az o halalsın. Haram yeməkdən çəkinsinlər. Bunun axırı yoxdur. Karantin rejiminin tələblərinin pozulması səbəbiylə polis idarəsinə aparılan İkinci Zağbalazadə deyir ki, qardaşı polis əməkdaşları tərəfindən fiziki zorakılığa məruz qalıb. Polis idarəsinə isə ondan 460 manat məbləğində pul alındığını deyir. Biz may ayın 2-si 2020-ci ildə Fadar kəndində postdan keçirdik. Ağsu rayon Fadar kəndində. Oradan qayıtdıq Ağsu rayonuna telefon qeydiyyatdan keçirdik, registrasiya elətdirdik. Biz qardaş olduq. Çıxanda oturduq maşına, yolun qırağında polis maşını vardı, iki nəfər də vardı. İki nəfər polis əməkləri vardı. Oturanda bizi çağırdılar. Qardaşım işitmədi, ikinci də çağırdı ki, kar bura gəl. Qardaşım düşdü aşağı ki, mənə niyə təqvir edirsiniz?
Şimdi de yine sağladı ki, çarşıdan öndürüm buraya. Kardeşim yerine yapıştık kardeşim koluna, biri o yüzden, biri bu yüzden. İçinden koyduk. Diller çağladı var, dedi ha, dedi hanım, dedi. Şey, belediyene çağlamışız, kent sevedinle. Kent sevedinle, kent aşağıda olmuşuz, Bosna'ya girip gelmeye. Zalar kendinden, Padar kendine girip gelmeye. O gösterdi, dedi bu, herden bir yapıyor, bu kesmiyor. Başka çağladı var, dedi yok. Şimdi de bastılar maşına, büyük kardeşim boyundan vura vura. Sergide şöyle sergi gösterecek. Apardılar şöbeyi, hemen bizi tutan polis adlı anaydı. Biz şöyle bir şey, şerdedi ki, balam ölesin, bunlar benim mükamet gösterdiler. Ben benim mükamet gösterdiler, çünkü ben hüzüm edildi. Polis, reyat muhabirinde bizden soruştu ki, kağıdız var, dedi ha, gösterdi kağıdız, dedi bu keserli değil. Başka kağıdız var, dedi yok. Siz dedi, karantin kaydolan polisiniz, 20 sütme hepsi düşür. Aparlar bizi qeydiyyata 2 saat 3 saat gözlətdilər. Söylədilər ki 460 manat pul ödəməlisiniz. Yoxsa bıraxmayacaq. 460 manat ödədiyik, 300 manatı cərimə yazdılar. Dedilər bir ay ərzində ödəməlisiniz. Bir ay ərzində getdik poçta ödəməyə. Dedilər ki şey, protokol oturmayıb. Bizdən 460 manat alındı, çəkilər verilmədi. Əjdər Abbasov deyir ki, kənddə əhali pulu zülümlə qazandı, lakin qazandıqları pulları da bir neçə polis əməkdaşına verirlər. O deyir ki, o özü də polis əməkdaşlarından birinə 400 manat verməklə bölmədən canını qurtarıb. Bir şəxsin elə bir sexin qabağında maşın saxlamışdım. Bir başqa qardaş dedi ki, orada saxlama, bu izdə saxla. Sürdüm, o izdə saxladım. Çörək alıb çıxanacan, o da dedi ki, burada niyə maşın saxlamışsan? Dedim, bağışda, bəs. O da dedi, maşın girirdi bura filan bəs məkan. Dedim va oldu da polis mə qıraqdan gəldi, yapışdı qolumdan. Gətdi bastı maşına. Dedim nə olub? Dedi sən o kişiyi təhqir edirsən, sahibkarı təhqir edirsən, yerində də maşın saxlamısan. Dedim təhqir eləməmişəm mən o bəs. Həqiqətən də mən təhqir eləməmişdim onu. Dedi yox, gedək polis bölməsinə, səni başa salacağam nə tər təhqir. Gəldim ora, mə o da gətirdilər ora. Ona da dedilər ki, sən gəldi, izahatı o ver. Gəldi, o da izahat verdi ki, bu məni söyüb. Halbuki mən o söyməmişdim, heç bir şey eləməmişdim. Sadəcə olaraq bir anlaşılmamazlıq olmuşdu. Mən maşını saxlamışdım, o da dedi ki, çıxart buradan maşını. Ondan sonra mənə dedilər ki, bəs dedim, bəs bunun bir yolu olmalıdır da, mən burada qalası dövürəm ki. Dedilər ki, 1000 manat verərsən, çıxarsan. Dedim, mən nə varmışam ki, 1000 manat verəm. O yan, bir yan, ofişim saat 10-dan, düz gecə saat 10-acan gördüm ki, da bunlar mənə bıraxmaq fikirləri yoxdur. Da yalvar yaxar bunlara, 400 manat bunlara pul verdim. Mənə də dedilər ki, rəhmətli bir əli adında var idi, sahi rəisi. O dedi ki, mənli deyir, mavin deyir ki, 400 manat al bıraq. Mən də 400 manatı verdim ona. Bir müddətdən sonra o yol qəzasında rəhmətə getdi. Məndən təzədən zəng elədilər ki, sənin adına 50 manatlıq protokol var. Mənə halbuki demişdilər ki, sən 400 manat versən, sənin cərimindir. Fisiyo qutardı getdi. Məndən 400 manat ala-ala, plusa mənim 50 manatlıq protokolum var imiş, hal-hazırda durarmış. O da təzədən mənə polis idarəsindən zəng vuruldu. Mən getdim, o 50 manatlıq ödədim. Fisiyo, mən indi bu Cənab Prezidentin nə bununla xəbəri var, bu öz başınalıqdır burada, nə deyib başım çıxmır. Hər ilə kimi tutdu, haradasa pulunu alıb bıraxır, belə iş olmaz. Biz də zülümlə, əziyyətlə bu pulu əldə edirik. Nə əziyyətlərə girir, kənd yeridir, suumuz yoxdur. Bir dəqiqə bizdə su problemi də baş alıb gedir. Çox çətinliklə biz pul əldə edirik. Onlar da gəlir belə işlərlə şərr edirlər, bizə var pulumuzu alırlar. Məsələ ilə bağlı video materialda adı keçən bütün tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.